Göstərir radio. Qonağım ali bir şəxsdir. Titulları çox olsa da heç birini sadalamayacağım. Çünki düşünürəm ki, sağlığında tarixə adı yazılan bir şəxsdir. Xoş gəlmişsiniz, Qulu müəllim. Sağ olun, təşəkkür edirəm. Qulu müəllim, hamı sizi çox istəyir. Mən də sizi çox istəyirəm. Rəhbərliyiniz altında çalışmamışam, düzdür. Amma... Buna baxmayaraq, ilk dəfə də yeri gəlmişkən canlı olaraq... Heç nə itirməmişsiniz, yəni deyim ki... Yox, canlı olaraq da ilk dəfə görürəm sizi. Yəni, evet, çox qəribədir Bakı şəhərində televiziya, yəni belə deyək de, media generalı olan bir şəxs. Eyni zamanda illərdir işləyirəm teleaparıcı kimi, amma hər zaman adınızı eşidirdim. Rəhbərliyinizdə çalışan, misal üçün, insanlardan eşidirdim. Peşəkarlıq barədə çox yaxşı fikirlər, nə bilim, insan kimi məsləhətlər, yəni rəhbər kimi bir əla rəhbər, amma heç vaxt mənə qismət olmayıb. Amma görünüb indi, bugünə qismətmiş. Bəli, indi sizi burada görmək mənə çox xoş oldu. Amma bir məsələ var. Siz Facebook-u telefondan idarə edirsiniz? Həm telefondan, həm internetdən. Dostluq göndərən çox olur. Hədsiz çoxdur, bəli. 4991 dostunuz var. 5000 olur. 5000 limitdir. Arada baxıram, bir də görəm ki, mən sizə dostluq atmışam uzun müddətdə, amma siz məni qəbul eləməmişsiniz. Şübhəsiz ki, bundan sonra nəzər alacağım. Görür ki, şəxsi tanışdıq olmayıb onunla bağlı. Təzə qoşulanda bu sosial şəbəkədə kim dostluq göndərdi, üzü yol adamlar kimi hamısını qəbul edirdim. Həmin də elədim. Amma birinci. Sonra biraz keyfiyyət məsələsi. Gördüm ki, bunlar heç bir diskusiyada iştirak eləmir və baxıram ki, mövqecə çox zərərlidir. Ümumiyyətlə, bunlar niyə burada Facebookda var? Sonra yavaş-yavaş deməli keyfiyyət mərhələsinə keçmiş. Şübhəsiz ki, bu daha üçüncü mərhələdə daha yüksək keyfiyyət deməli qrupunda olacaqsınız. Qəbul edirəm. Yox, olur insanlar deməli müraciət edir, biraz da belə qəbul yaxşı qəbul eləmirlər ki, dostluq göndərmişik. Siz çox zərif dediniz, incə dediniz. Yeri gəlmişkən, dostluqdan indi düzdür, vizual olaraq Facebookda dostluq ayrıdır, həyatda dostluq, yol yoldaş olmaq ayrıdır. Biz sizinlə hələ bugün canlı olaraq, yəni ünsiyyətdə oluruq, tanış olduq. Ümumiyyətlə, necə dostsuz? Belə də vəziyyət, mənlə kim dostdursa, o mənə güvənir. Və o bilir ki, mən onun dostuyam. Yəni, burada ikinci bir xət yoxdur. Bu, hardan qaynaqlanır? Mən uşaqlıqdan biraz bu dost, münasibət, qarşılıqlı, deməli, səmimiyyət, biraz uşaqlıqdan beynimə yazılıb. Çünki mən orta məktəbi Şuşada internat məktəbdə oxumuşam. Onda bu dostluq kimi anlayışlar bizim üçün çox müqəddəsdir. Məsəl üçün, mənə dedilər ki, sənin dostun filan yerdə dalaşdı, burnunu qanatdılar filan. Mən nə etməliyəm? Mən özümü yetirməliyəm ora, nə qədər təhlükə baxmayaraq. Ya onu müdafiə eləyəməyəm. Ən yaxşı halda o, deməli, qarşı tərəfi zərərsizləşdirməliyəm. Yəni, bu, yəni dostunu zədə almasa, yəni, artıq dostluq, sizin zədə almağınız deməkdir. Ona görə, yəni, mən bu dostluq qarşılıqlı münasibət məsələsinə çox müqəddəs baxıram. Amma bəs siz necə? Güvənirsiniz dostlarınızı? Yox, mən, amma gördüklərim bu münasibətlərdə əlbəttə yaxşı dostlarım var. Uşaqlıq dostu da onların bir qismi. Tələbə yoldaşlarım arasında çoxlu yaxın dostlarımız var. İndi də, məsəl üçün, yaşımdan asılı olmayaraq, özümdən çox yaşlılarla dostluq eləmişim və yaxşı da alınıb. Yəni, mənə güvəniblər, ürək sözlərini deyiblər, etibar eləyiblər. Olub, mən özümü yaxşı dost hesab edirəm. Dost bilirsiniz nədir? Pifaqor bunu çox gözəl ifadə edir. Dost ikinci mən deməkdir. Yəni, sən onu mən kimi qəbul edirsənsə və yaxud səni mən kimi qəbul edirlərsə, sən deməli dostsun. Amma bir də var, bəli, belə təmənnalı, maraqlara bağlı olan, situasiya ilə bağlı belə dostluqlar filanlar, onlar əlbəttə ki, çox iyrəncdir. Mən baxıram, insanlar deməli, hava dəyişir. Əleyə bilirsiniz? O çox rahat, çox rahat. Düzdür, belə baza olaraq insanların hamısına biz inanırıq. Bizə təbəssümü var, gözəldir, yaxşı sözlər deyir və s. Amma həyat təcrübəsi imkan verir ki, yəni o ağı qaradan seçə biləsən,
o ne marağın üstünde dayanırsa bu dostluq, bu dərhal deməli sabun köpüğü kimidir, əriyib gedəcək. Azərbaycanlılar üçün, ümumiyyətlə bir şərq adamı üçün dostluq fərqli anlayışdır. Məncə də. Məsələn, Avropada dost sözü yoxdur. Orada partnyor var. Bəli. Yəni biz iş yoldaşıyıq, bir marağımız var, bir yerdə çalışırıq və bu. Amma Azərbaycanlılar üçün o təkcə işgüzar münasibət deyil, hissinlə, ağılla, duyğuyla insanların bir-birinə bağlanması var. Bəzi misallar var idi ki, təbii ki, misal üçün uşaq yaşlarımda, orta məktəb yaşlarında onlar mənə belə o qədər də dərin bir məna vermirdi. Təbii ki, insan yaşayır, nələrsə başına gəlir və görürsən ki, burada bu atalar misalını işlətməyin yeridir, zamanıdır. Ondan sonra da artıq o sənin, necə deyərlər, dilində yəni qalır da, istifadə edirsən. Misal üçün, bəzi sözlərlə də insan böyüyür bəzi kəlamlarla. İnsan böyüyür və doğrudan da onun ona çox faydası olur. Hansı kəlamlar var sizdə? Nə ilə böyümüsünüz? Çoxlu sözlər var. Yəni bizim, məsələn, tutaq ki, bizim bir müəllimimiz vardı Şuşada. O tez-tez bir söz deyirdi ki, bir şey, məsələn, yalan danışanlar həmişə deyirdi ki, yalan danışma, adam kişi olar. Amma bu kişi olar nə deməkdir? Məsələn, olurdu da, bu söz, bu sözü yadda saxlayırdın ki, kişi olmaq nə deməkdir? Sən dürüst olmalısan. Sədaqətli olmalısan, dostu darda qoymamalısan, yalan danışmamalısan, özündən böyüyə hörmət eləməlisən. Məsələn, tutaq ki, bizi öyrətmişdilər ki, böyük, özündən böyük gələndə mütləq papağını çıxartmalısan. Yəni, bu belə ehtiram. Əyləşmisənsə durmalısan, ayaq ayağın üstündən aşırmaq olmaz. Bir etik şeylər var. Məsəl üçün, bu adam kişi olan söhbəti, mən indi də aktualdır. Nə qədər nakişiliklər görürsünüz, nə qədər belə biraz necə deyək ki, incə alınsın o söz ki, nə qədər belə insanları gözdən salan hərəkətlər var. Olmaz. Yəni, sən dəyərə... Yəni, vicdansız insanlar çoxalıb. Çoxalıb, bəli. Yox, indiki şərəkdir. Bilirsiniz niyə? Bizim ən böyük... Biz tutaq ki, siyasi baxımdan müstəqillik qazandıq, amma bu müstəqilliyin dalğalarında itkilərimiz də oldu. Hesab edirəm, ən ciddi itki bizim dəyərlərimiz oldu. Bir çox dəyərlər var ki, onlar deməli, onlara məhəl qoyulmadı, onlar gözdən salınmağa, deməli, başladılar onları gözdən salmağa. Bu insanların prinsiplərini pozdu, düşüncəsini pozdu, onların hərəkətlərinə, yəni biri-bir yaramazlıq eləyəndə, yəni başlayır buna ideoloji bir əsas tapmağa da ki, məsəl üçün, o yaramaz adam bir dəfə yaramazlıq eləyəndə düşünür ki, bu yaxşı olmadı. İkinci dəfə eləyəndə biraz az bunun üçün məsuliyyət daşır. Üçüncü dəfə artıq özünə bunu təlqin edir ki, hamı eləyir, mən də eləyirəm də. Bax, əsas məsələ o üçüncü mərhələdəki hər şeyi üstündən xətt çəkmək var. Bir də görürsən ki, biri ilə bağlı bir hadisə olur. Dərhal, deməli, dünənə qədər onunla belə dostluq eləyənlər filanlar, başlayırlar deməli buna hücum eləməyə, baltalama, belə oldu, elə oldu. Hətta tutaq ki, ikisinin arasında nəsə söhbət olub, nə vaxtsa, mən bunu çox böyük ləyaqətsizlik hesab edirəm. Mən ömründə elə ola bilmərəm. Biri sizi əsəbləşdirsə də ola bilməzsiniz elə? Yox. Yəni, onda belə çıxır ki, siz hər kəslə onun dilində danışmırsınız da, yenə də bir yerdə öz etikanızı, mədəniyyətinizi qoruyur. Hər kəslə öz dilində bəlli bir səviyyəyə qədər danışmaq olar. Yerdən ki, sən davrananda, hərəkət eləyəndə o dəyərlərə qarşıdır. O addımı heç cür atmaq olmur. Mümkün deyil onu atmaq. Yəni, belə söz güləşdirmək olar və s. Amma bəlli bir yer var ki, ümumiyyətlə, bu gərək kimlə mübahisə elədiyini biləsən də. Kifayət qədər elmi araşdırmalarınız var, monografik əsərləriniz, bu TV və radio haqqında dərsliklər filan. İlə biraz da buna yanaşaq. Məsəl üçün, indi təbii ki, sosial şəbəkəsiz bizim heç bir saniyəmiz yoxdur da belə deyək. Artıq dəqiqə, saat. Həyat tərzimizdən. Həyat tərzimizdir. Jurnalistika, blogerlik, şit, təhqir, tənqid, yəni bu nə deməkdir? Bunlar jurnalistika deməkdir. Yox, bu çox maraqlı məsələyə toxunursunuz. Mən tələbələrə də bunu izah eləməyə çalışım. Jurnalistika nədir? Blogerlik nədir? Ya tutaq ki, adicə media nədir? Limitlər olmalıdır. Kommunikasiya. Yox, hər sahənin öz, deməli, özəllikləri var. Bəli, bəli. Məqsədləri var.
Məsələn, media, televiziya. Televiziya bu bir vasitədir. Televiziyada hər şey var. Əyləncə də var, xəbər də var, o var, bu var. Yəni, amma jurnalistika bunun bir qoludur. Xəbərləmə, xəbər işi jurnalistikadır. Ümumiyyətlə, jurnalistika deyəndə biz birinci növbədə xəbərləmə və araşdırmanı nəzərdə tutmalıyıq. Bəli. Analitika var, marifçilik var və s. və ilax. İndi məsələn, bu jurnalistlərdən tələb edirlər ki, bunlar informasiya müharibəsində fəal olsunlar və s. Mənim düşüncəm odur ki, jurnalist informasiya müharibəsi aparmamalıdır. Bununla xüsusi təhsil almış adamlar məşğul olmalıdır. Qrup məşğul olmalıdır, mütəxəssislər məşğul olmalıdır. Necə ki, reklamla, reklam agenti, reklam mütəxəssisi məşğul olur, eləcə də informasiya müharibəsi ilə. Çünki siz bilmədiyiniz işlə məşğul olanda orada uğursuzluğunuz olur. Yəni, bunu nəyə görə tutaq ki, hərbi məktəblərdə o şeyin ki, adı informasiya müharibəsidir. Deməli, bu müharibənin bir başqa yolundan, başqa vasitələrlə davamıdır. Jurnalistin işi bu deyil. Jurnalist odur ki, dürüst, vicdanlı, balanslı, dəqiq, qərəzsiz informasiya versin. Qulman, bir vətəndaş bayrağını mütləq sevməlidir və bu sevgini dərk eləməlidir, dərindən izahı bir olmalıdır. Mənalı. Təbii, mənim üçün bayraq, şəhid, şəhid bayraq, yəni ikisi də doğrudan uca, al rəngli, dalğalanan, unudulmaz, böyük məsuliyyət, dərin məna. Yəni, bir insanda nə problem ola bilər, nə çatışmaya bilər? Yəni, bu insanın doğrudan da nə problemi var ki, şəhidə dil uzatsın? Yəni, tamam, bunun qanunu qarşısında cəzası ola bilər, cəriməsi ola bilər, amma bir insan içində o, nə deyim, o vicdansızlıq varsa da, yəni, onu cərimə elə, nə bilim, ay qarşına qoy. Yəni, doğrudan da bir gənc və bir gənc. Bu çox ciddi mövzudur. Bu türk müəllifinin bir şeiri var. Onu rəhmətli Məmməd Aslan tez-tez deyirdi, mən də o beynimə yazmışam. Şəhidlərlə bağlıdır. Altında yatırkən də bizimdir yerin üstü. Yəni şəhid həlak olub vətən uğrunda. O yaşayır və torpağın altında olanda belə bu məmləkət həm də onundur. O məsuliyyəti daşıyır. Bəli. O məsuliyyəti daşıyır. Bu Türkiyədə bir hadisə olmuşdu. Deməli, PKK-ya qarşı müharibədə bir qardaş deməli vuruşub şəhid olub. İndi bunun böyük qardaşı gəlir hərbi komissarlığa və deyir ki, mənim qardaşımın hərbi xidmətdən 3 ay qalıb. Mən gedib onu doldurmaq istəyirəm ki, o müddəti bitsin. Yəni bu şuurlu yanaşma, bu dəhşətli bir yanaşmadır. Bu vətən sevgisinin bu şəkildə ifadəsidir. Həm də qardaş sevgisi. Qardaş sevgisidir, yox, ruhunu hiss eləyir. Bəli. Ki, yəni, bu yarımçıq qala bilməz, bu xidmət sona qədər olmalıdır. Yaxud, baxın, deməli, şəhid olmuş polkovnikin, albayın qızının adına döyüşə, deməli, hərbi əməliyyat aparlardı. Bəli, onun şərəfində. Günəş əməliyyatı şəhid qızının adına. Bəli. Yəni, görün, nə qədər dəyər verilir. Bunlar olmasa, cəmiyyət nəyin üstündə dayanır? Əxlaqın üstündə. Nəyin üstündə dayanır? O bayrağın, o müstəqilliyin üstündə. O istiqlaliyyətin üstündə. Bizim üçün hər şeydən önəmli olan bu vətəndir. Biraz da bu sosial şəbəkələr biraz stimullaşdırır. Yəni, bu cür adamlar olmalıdır. Yəni, birinin ağlı yerində olmaya bilər, o birisinin əhvalı pozuq ola bilər, ümumiyyətlə, o birisinin başı pozuq ola bilər və s. Amma biz bütün xəstə mesajlardan təbliğat düzəltməli deyilik. Təəssüf ki, bax, o yazılan deyirsiz, başlıqlar, bu, o şərhlər, yəni bax, doğrudan da hadisə... hamısı qeyri-peşəkarlığın nəticəsidir. Üzr istəyirəm sizdən, bu ağlı yerində olmayanın biri bir söz deyir və dərhal media başlayır bunu tirajlamağa. Niyə elə olmalıdır? O, yəni bizim seçimimiz nədir? Bayaqdan biz dəyərdən danışırıq, peşəkarlıqdan danışırıq. Doğrudan mı bu cür ucuz sensasiyalarla o saytı ya qəzeti hansısa bir səviyyə qaldırmaq olar? Olmaz. Qulməm, dəyərlərdən danışırıqsa bir məsələyə də toxunmaq istəyirəm. Gündəmdə olan məsələlərə toxunaq da. Misal üçün, bir abır həya deyilən bir anlayış vardır və çox dərindir bu mövzu. Və bu doğrudan da hər bir insan içində nəinki o toxumu, misal üçün, valideyn tərəfindən atıla bilər bir uşağın içərisinə, bir dostu tərəfindən, bir həyat yoldaş tərəfindən, bir başına gələn hadisədən sonra. Amma əsas onun orada cücərməyidir, o toxumun orada qalmağı deyil. O cücərməlidir, o böyüməlidir, o geniş şaxəli olmalıdır. 21-ci əsrdir,
qaynana gəlin mövzusu yenə də var. Olacaq da, bir şey demirəm. Və burada kim haqlıdır, kim haqsızdır onu da demirəm. Çünki mövzunu dərindən bilmirəm, yalnız sosial şəbəkə səviyyəsində bilirəm. Bəli. Amma çox maraqlıdır ki, kütləvi informasiya vasitələri bir ailə məsələsinə, bir ailə probleminə necə yanaşmalıdır. Yəni, bugün bizim qabartdığımız o başlıqlar, altda yazılan şərhlər doğrudanmı bizim hansısa qaynana gəlin problemini həll edəcək? Bəzi televiziyalarda ailə məişət münasibətlərinin hadisələrin fövqünə qaldırılmaz. O çox zərər verir. Məsələn, hansısa evdə indi qaynana ilə gəlin, yəni oğulla, ata arasında münasibətlər pozulub. Niyə bu ekranlara çıxmalıdır? Bu bəyəm Azərbaycanda bütün ailələrdə belədir. Normal ailələr də var. Yəni, niyə onların təbliği yoxdur və s. Mənə bir sual maraqlıdır. Bu səhnədə qaynana sizin üçün təhlükəli bir insandır. Döyülən gəlin, ya da ki, o çəkib gülən adam. Səcəm, mən deyirəm ki, ən təhlükəli adam çəkib gülən adamdır. Çəkəndir və bir də onu yayandı. Əvvəl belə şeylər olurdu. Yəni, bunlar həll olunurdu. Yəni, yayılmırdı. Məsələn, bilirdilər ki, bir məhlədə, filan ailədə gəlin qaynana münasibət gərgindir, davadalaş var və s. və ilə. Bəzən gördüm ki, ağbirçəklər bu məsələləri həll edirlər və s. İndi bütün hər yerdə mühakimə olunan yer sosial şəbəkədir, bir də televiziya ekranlardır. Baxın, bizim bəzi televiziyalarda var bu verilişlər. Nə bəyəm, bu bunu döydü, bu evdən qaçdı, o nə oldu, bu nə oldu. Özdə, bunlar o qədər cazibədar şəkildə təbliğ edirlər ki, qaynananın deməli gəlini döymək həvəsi yaranır və yaxud gəlində qaynanaya qarşı. Mənim anlayışımda evdən gələn bir yüksək səs, səhəri gün əgər bir qonşu soruşarsa ki, misal üçün, dünən sizin evdən yüksək səs gəlirdi, mənim, misal üçün deyirəm, mən verəcəyim cavabı ola bilər ki, yox, bizdə hər şey qaydasındadır. Sadəcə olaraq, söhbət ödəndə bəlkə eşitmişsiniz, biraz bəkdən danışmışıq, üzrlü sayın. Hətta problem olsa belə. Bu, əxlaq və tərbiyə ilə bağlı olan məsələdir. Heç bir ailə əlbəttə ki, ideal deyil. Yəni, bütün evlərdə söz-söhbət ola bilir. Çünki biz robot deyilik. Xüsusən, bəlli bir dövrə qədər ailədə ər-arvad arasında qaynana gəlin və s. O münasibətlərdə deməli, çarpışmalar ola bilir. Fərqli nəsillərin nümayəndələri girib bir evdə yaşayırlar. Bir evdə yaşayırlar, şuur, yanaşma filan fərqlər olur. Amma bunu biz gətirib çıxardaq gün işığına, yəni bunu bir həyat tərzi kimi verək və s. Yəni problem bundadır. Əvvəla, hər şey media üçün mövzu deyil. Biz bunu bilməliyik. Bəli, bəli, çox vacib bir məsələ. İctimai əhəmiyyəti olmayan heç bir hadisə, fakt, bunlar media üçün mövzu ola bilməz. Media ictimai əhəmiyyəti olan hadisələrdən yazır. Hər şey xəbər deyil axı. Və medianı çəkib suyun dibinə aparan, onu ictimaiyyətin gözündən salan, halbuki indi bu mayın üçü gəlirdə mətbuat azadlığı. Bütün dünya üzrə mətbuat azadlığı günüdür və s. Yəni, bu mətbuat azadlığı ondan ötürdü ki, sən düşündüklərini gözəl bir şəkildə ifadə eləyə biləsən. Onları ifadə eləmək üçün şərait olsun, vasitələr azad olsun. Amma sən ondan suistifadə eləyirsənsə, bu yol verilməzdir. Bir də bu beynəlxalq toplantıların birində Türkiyədə təşkil olmuş Anar müəllim bir yaxşı söz dedi. Xoşuma gəldi o ifadə. Deyir ki, Amerikanın bir başında azadlıq heykəli var da, azadlıq heykəli. O birisi başında deyir Amerikanın, məsuliyyət heykəli qoymaq lazımdır. Azadlıq və məsuliyyət həmişə yanaşı olmalıdır. Azadlığın ümumiyyətlə iki qanadı budur, mahiyyətcə. Birində azadlıqdır, o birisi məsuliyyətdir. Bu məsuliyyəti unudub. Hər ikisi vacib. Bəli, hər ikisi çox vacibdir. Yəni, media da bunu deyir. Təkcə qanun deyil axı, həm də deməli, məsuliyyət var. Bayaq dediniz, ifadə xoşuma gəldi ki, dərində olan abır həya. Abırlı olmalısan, məsuliyyətli olmalısan, dəqiq olmalısan. Mediamız üçün çalışan, mediamız üçün dəyərləri qoruyan Qulu Məhərrəmli və Zəngilanda doğulmuşuz. Bəli. Şuşada təhsil almışsınız. Şuşa, orta məktəb Şuşada oxumuşum. Getmisiniz Şuşaya? Yox, hələ, amma getmək üçün səy göstərəm. Bəs Zəngilanı? İyun ayında Zəngilanı planlaşdırıram. Yəni, burada elə şeylə var ki, bizim iradəmizdə nasılı deyil. Qulu müəllim, hər bir insanın içində təbii ki, həssaslıq var. Biraz da həssasiyyəti çox olan insanlara, o dramatik insanlar deyilir də. O dramatik insanlar
neysə baş verəcəksə öz istəklərinə uyğun onu əvvəlcədən planlaşdırır da. Ay, mən görəcəm o insanı, belə qucaqlayacağam, bu gözümdən o qədər yaş gələcək, o gözümdən dramatizir bu teleyirlər də. Təbii də o da. Nə düşünürsünüz? Bax, gedirsiniz. Gedirsiniz Zəngilana, yoldasınız. Mən baxmışam evimizin nə gündə olmağının videosunu çəkib gətiriblər. Bu 7 qat deməli Avropa çempionu var, Elçin İsmailov. O, biz həm qohumuq, həm də onun atababası ilə biz qonşuyuq. Onun əmisi gedib çəkmişdi. Bizim evdə elə orada dedi ki, qulum əlimgilin evidir bu filan. Evdə divarlar qalıb. Mənim uşaq vaxtı o evin qabağında, uşaq vaxtı yox, gənclik, artıq 22-23 yaşım var, evin qabağında şəklim var. Ev darmadağın olub, onsa bizim kənd, evimiz o kənddə ən belə kasıb ev idi. Da, yəni belə. Amma böyük qardaşım işləyəndə artıq kolxozda işləyirdi, evin üstünü zadını düzəltmişdi, yerə deməli, döşəmə vurmuşdular, taxta döşəmə və s. Yəni evi oxşatmışdılar onu. İndi oradan çıxanda mənim... qardaşım, mənlə kiçik olan qardaşım, deməli biz də bu mal heyvan sağlanan yerə kaha deyirdik, onun ağzını bağlamışdı, ora deməli turbalar zat qoymuşdu filan elmiş ki, qayıdıb gələcək, bunlar mən işlədəcəm də. İndi o qardaşıma göstərən videonu filan, o biraz başqa cür qəbul edir, o çox mən də ağrılı qəbul edirəm. Amma daha çox əziyyət çəkib onu düzəldi. Mən ora bir ocaq kimi, bu həm də öz əziyyətinə məhsulu olan bir yer kimi baxır filan eləyir. İndi mənə də yalvarır ki, Zəngilana gedəsi olsun, biz kəndə məni də apar filan eləm. Gedəcək inşallah. İnşallah, qulməm, Zəngilanda görüşək, Şuşada görüşək. Sağlıq olsun. Çox sağ olun ki, gəldiniz. Siz sağ olun. Mənə gəlir ki, kövrəldi xeyliq söhbət eləyik. Həm söhbətim əməkdar jurnalist Qulu Məhərəmli idi. Göstərirdi radio.